Azərbaycanda sayca ikinci kiber təhlükəsizlik həftəsi keçiriləcək. Həftə çərçivəsində kiber təhlükəsizlik sahəsinin müxtəlif istiqamətlərinə həsr edilmiş 8 tədbirin keçirilməsi nəzərdə tutulur. Martın 2-sində start veriləcək tədbirlər martın 6-sına kimi davam edəcək. Kiber təhlükəsizlik həftəsinin keçirilməsinin əsas məqsədi bu sahədə əlaqəli fəaliyyətin səmərəliliyinin artırılması və maarifləndirmə səviyyəsinin yüksəldilməsidir. Kiber aləmdə hər dəqiqə kiber hücumların sayı 5 milyona qədər çoxalır. Təəssüf edici məqamlardan biri ondan ibarətdir ki, 95% bu kiber hücumların əsas məqsədi məhz qazanc məqsədlidir. Bilirsiniz ki, qazanc məqsədli edilən, istənilən cinayət sona qədər təhlükəli sayılır və bu məqsədlə biz qeyd edə bilərik ki, bugün bütün dünya dövlətləri, ayrı-ayrı şirkətlər, ayrı-ayrı fərdlər üçün bu çox ciddi məsələdir və qlobal sayılacaq məsələdir. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi kiber təhlükəsizlik üzrə yeni strategiya hazırlayır. Bu barədə Nazirliyin şöbə müdiri Rəşad Əzizov məlumat verib. Onun sözlərinə görə strategiya yaxın zamanda hazır olacaq. İşçi qrupu formalaşıb, müvafiq dövlət qurumlarının iştirakı ilə və mövcud qanunvericiliyə artıq dəyişikliklər paketi hazırlanıb və yaxın zamanda artıq ali orqanların diqqətinə çatdırılacaq. Konfransla paralel olaraq kiber təhlükəsizlik üzrə həllərin nümayiş etdiriləcəyi Kiber Village sərgisi açılacaq. Martın 3-də təhlükəsiz hökumət buludu tədbiri baş tutacaq. Eyni zamanda həmin gün dövlət və bank sektorunda çalışan kiber təhlükəsizlik üzrə mütəxəssislər üçün nüfuz üzrə praktiki seminar təşkil olunacaq. Martın 4-də kiber təhlükəsizlik üzrə gənclərin internet idarəçilik forumu, eyni zamanda hakatron müsabiqəsinə start veriləcək. Martın 5-də isə rəqəmli hüquq, fərdi məlumatların mühafizəsi tədbiri təşkil olunacaq. Fərəz Sabirqızı, Eldar Rəsulov, Seymur Quriyev, CBC.